Xəbər verdiyimiz kimi iyulun 8-də 542 nəfər koronavirusa yoluxub. 465 nəfər sağarıb. 5 iyuldan başlayaraq saat 06:00-dan 20 iyul saat 06:00-ədək Bakı, Cəllabad, Gəncə, Goranboy, Göygöl, Lənkəran, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Samux, Siyazan və Şəkir rayonları arasında xüsusi karantin rejimi tətbiq edilməkdədir. Sağalanların sayında artım müşahidə olunsa da, gündəlik yoluxanların sayı hələ də 500-dən yuxarıdır. Yoluxmanın sayı azalmasa, sərt karantin rejimi daha 10 gün uzadıla bilərmi? Baku WS xəbər verir ki, bununla bağlı son xəbər nöqtəsində danışan Azərbaycanın baş infeksionisti Cəlal Sayev bildirib ki, iyulun 20-sinə hələ 10 gün qalır. 10 gün müddətində yoluxanların, sağalanların sayı və xəstəliyin yayılma sürəti analiz edildikdən sonra qərar qəbul ediləcək. Yoluxmanın sayı 500-dən yuxarı olsa da sağalanların sayı artıb. Dünən 465 nəfər sağalaraq evə buraxılıb. Başqa formada karantin qaydalarını gücləndirməklə iyulun 20-sindən sonra müəyyən yumşalmalara gedilə və ya olduğu kimi saxlanıla bilər. Bunu indidən demək çətindir. Hər şey insanlarımızın qoyulan qaydalara nə dərəcədə riayət etməsindən asılı olacaq.